Dövlət İmtahan Mərkəzi 3 dekabrda xarici dövlətlərlə ali təhsil almış şəxslər üçün peşə tanınması üzrə növbəti imtahanı keçirəcək. İmtahanın məzmunu, vaxtı, imtahan nəticələrinin qiymətləndirilməsi qaydası və keçid balı agentliklə razılaşdırılmaqla DİM tərəfindən müəyyənləşdirilir. Ərizəçilər ixtisasları üzrə proqramla müvafiq linklərə, yəni müəllimlik, mühəndislik və hüquq linklərinə keçid etməklə tanış ola bilərlər. Təqdim edilən proqram üzrə ərizəçilərin ixtisas biliklərinin yoxlanılması ilə yanaşı, onların ümum peşə biliklərinin müəyyən edilməsi və situasiya-mühakimə test tapşırıqları vasitəsilə davranış səriştələrinin qiymətləndirilməsi də nəzərdə tutulur. İmtahanda iştirakçılara 30 test tapşırığı təqdim olunur. Hər doğru cavab 1 balla, səhv və ya cavab verilməyən tapşırıqlar 0 balla qiymətləndirilir. Ərizəçinin imtahanda müvəffəqiyyət qazanması üçün ən azı 15 bal toplaması tələb olunur. İmtahan 3 dekabr 2023-cü il tarixində Dövlət İmtahan Mərkəzinin Nəsimi rayonu Abdulvahab Salamzadə küçəsi 28 ünvanında yerləşən binasında kompüter vasitəsilə keçiriləcək. İştirakçılar imtahanın başlama vaxtına ən az 1 saat qalmış şəxsiyyəti təsdiq edən sənədin əsli ilə birlikdə imtahan binasının önündə olmalıdırlar.